Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın əməkdar artisti Natalya Nazarova 72 yaşında vəfat edib. Axşam az xəbər verir ki, bu barədə Rusiya Kinematografçılar İttifaqı məlumat yayıb. Onun hansı səbəbdən öldüyü açıqlanmayıb. Qeyd edək ki, Natalya Mexanik Qavrilovun Sevimli Qadını və Mexanik Fortepiano üçün yarımçıq parça filmlərində canlandırdığı rollarla məşhurlaşıb. O, həmçinin Gənc Qadın, Köhnə Yeni, Son Qaçış, Milyoner Xanım kimi filmlərdə də rol alıb.